Bayramınız mübarək əziz dostlar və bayram buraxılışımız bizim davam edir. Paytaxtımız Bakıda və bölgələrimizdə bayram apavası da yəqin ki bu dəqiqələrdə davam edəcək. Çünki hava haqqında məlumatı izlədik və məlumunuzca gördüyünüz kimi paytaxtımız Bakıda və bölgələrimizdə hava şəraiti əladır, günəşlidir, istirahət üçün çox əlverişlidir. Bu istirahəti isə bu dəqiqələrdə bizimlə bərabər edə bilərsiniz. Bəli, çünki əziz tamaşaçılar, bizim də bayram əhval ruhiyyəli, bayram ovqatlı proqramımız davam edir. Elə bayram ovqatımızı bir qədər də coşa gətirəcək gözəl sənətkarlarımız bu səhər bizimlə bərabərdilər ki, elə bu bayram səhər öz belə deyək, bayram ovqatını, bayram təbriklərini sizə çatdırsınlar. Dəyərli sənətkarlığımız Respublikanın əməkdar artisti Gülistan xanım Əliyevanı salamlayırıq və onun sənət dostlarına, hər birini, sənətkarlarımızı salamlayırıq. Xoş gördük sizi. Bayramınız mübarək olsun deyirik. Bayramınız mübarək olsun. Bayramınız mübarək olsun Azərbaycan. Allah kəsdiyimiz bütün qurbanları qəbul eləsin dərgahında. Səhərin bu gözəl çağı xoş görmüş yavrumuzu. Xoş gördük. Elə bu əhval ruhiyyəni, bu bayram əhval ruhiyyəni öz canlı musiqilərinizlə səhər tamaşaçılarına təqdim edəcəksiniz. Buyurun, biz də və elə tamaşaçılarımızla bərabər dinləyirik. Aşık ben getirdim yaramı.
Təşəkkürümüzü bildirik gözəl ifaya görə minnətdarıq və əlbəttə ki, əziz tamaşaçılarımız bugünləri bu sərçək, bu bayramla, onun əhəmiyyətinlə danışmış olacaq və xüsusi olaraq da onu da qeyd edək ki, əziz tamaşaçılarımız. Biz bugünkü gündə bizim digər bir qonağımız var. Bax, bu qonağımız da öz ölkəsində Qurban bayramının necə keçildiyinə söhbətə başlayaq və paytaxtımız Bakıya gəlmə məlum səbəblərini bizimlə bölüşəcək. Onu qeyd edək ki, Qazaxıstanın Bəstəkarlar İttifaqının sədri Üzeyir Hacıbəylinin 130 illiyi münasibətli əsər yazıb. Bax, biz bu əsərin əhəmiyyətindən, onun vacibliyindən və bu əsərdə təqdim olunanlardan danışacağıq. Eyni zamanda Azərbaycan musiqisinin onun tarixçəsinə və xüsusi olaraq milli mənəvi dəyərlər kontekstindən yanaşmağa çalışacağıq. Qonağımızla birgə. Və böyük məmnuniyyətlə tamaşaçılar qonaqlarımızı təqdim edək. Daha sonra isə onlarla söhbətə başlayacağıq. Qonaqlarımız əməkdar incəsənət xadimi Professor Zümrüd Dadaşzadə. Sabahınız xeyir olsun. Sabah, xoş gördük. Və Qazaxıstan Bəstəkarlar İttifaqının sədri Balnur Kudırbek. Dobro utro, dobro pozhalovat. S praznikom. Bayramınız mübarək olsun. Xoş gördük hər birinizi. Biz sağsı bayram qonaqsız olar. Görsünüz bizim necə gözəl bir sevilən və Azərbaycana neçə dəfə gələn və bizi sevən, bizim musiqimizə xüsusi münasibətdə olan bir qonaqla biz bugün bu bayramı qeyd edirik. Əslində qalsa dünəndən qeyd edirik. Və bugünlərdə qeyd edəcəyik. Bizim üçün çox maraqlıdır ki, əslində bax, bugünkü qonağımız bayramı necə qeyd elədi paytaxtımız Bakıda və eyni zamanda da öz ölkəsində. Мы еще раз приветствуем вас с праздником. Вот как вы отметили Курбан-Байрам в Азербайджане, в Баку? Хотели бы узнать ваше впечатление, да. Азиз достлар, мухтарам гардашлар, Курбан-Байрам кутту болсун. Азербайджан бен Казахстан арасындагы Хазар денизи үстүндөгү көпүрү Muhtib olsun. Təşəkkür edirik. Çox sağ olun. Спасибо вам. Балнур ханым, мы знаем, что вы не первый раз в Баку, несколько раз уже побывали, но цель в этот раз вашего визита особенно. Вы посвятили большое произведение и написали большое произведение нашему великому композитору Зейру Гаджибекову. Произведение вот так. Мы хотели бы узнать вот об этом произведении. От ваших уст. Когда вы говорите нашему великому, я позволю себе с вами не согласиться, потому что это не только Узир Гаджибеков, он не только ваш, он, будем говорить, это общая тюркская величина. И поэтому, именно поэтому я ему, собственно, посвятила произведение. Узир Гаджибеков – это действительно величайший человек. Он принес в тюркский мир оперу, он принес симфонический оркестр. То есть он был родоначальником вообще всей нашей вот тюркской академической музыки. Поэтому, я думаю, это не только ваш праздник, это наш общий праздник. И как казахи говорят, пусть его дух покровительствует нам всем. Ну, чтобы мы все были. И я хотела отдать ему дань со своей стороны, потому что вот мы, композиторы Казахстана, на сегодняшний день именно продолжаем традицию в свое время, созданную Узиром Гаджибековым. Это объединение народно-национальной интонации музыки со всеми музыкальными высшими достижениями формы мировой музыки. И я думаю, в связи с этим именно мы наше нынешнее поколение композиторов и в Азербайджане, и в Казахстане, и вообще во всем тюркском мире являемся непосредственными продолжателями Zeyrə Gəcəbəkova. Qonağımız xüsusi olaraq qeyd elədi. Biz əslində qonaqdan soruşduq ki, bizim Zeyrə Hacıbəyli musiqisinə 130 illiyinə əlaqədar olaraq bir əsər təqdim etmişsiniz, səs etmişsiniz və qonağımız biraz da bizim fikrimizlə razılaşmadı və dedi, tək sizin deyil, o bütün türk dünyasının daha bəstəkarıdır və onu da vurguladıq ki, əziz tamaşaçılarımız söhbətimiz əsasında təkcə türk dünyasının olmasında bir əsası və bir səbəbi var. Belə ki, ilk simfonik orkestrin operanın əsasını qoyub və maraqlı isə faktorundan ibarətdir ki, hətta bugün də tək Azərbaycan və Qazaxıstanda əsası Üzeyir Hacıbəyli tərəfindən qurulmuş bu musiqinin həmin ölkələrdə də davam etdirilməsi və Üzeyir davamçıları adlandıra bilərik, deyil mi Zümrüd xanım? Bəli, bəli, şübhəsiz. Bax, indi biz Balnur xanımla artıq bir neçə gündür bir yerdəyik və o vurğuluyur öz çıxışlarında dəfələrlə ki, bugün Üzeyir bəy xətti, məsələn, elə Qazaxıstanın bəstəkarlıq məktəbində də onun
nümayəndələri tərəfindən də çox belə yüksək dəyərləndirilir və bu xəttin davamını bax, son zamanlar ələl-xüsus görmək olar ki, necə o ənənələr, Üzeyir-bəy ənənələri, məsələn, Qazaxıstan bəstəkarlıq məktəbində də özünü bariz göstərir və o ideyalar sağdır, aktualdır və bugün sanki elə bir təzədən bir növ renesansıdır o ideyaların, onlara qayıdış müşahidə olunur. Bu çox vacib məqamdır. O fəlsəfənin əsasında nə dayanır? Bir ona bir baxsaq. Bilirsiniz, məncə orada milli mənəvi zənginliklərdən tutmuş öz kökünə Azərbaycançılığa bağlılıq dayanır. Türkçülüyə mən deyərdim hətta. Çünki Üzeyir bəy həqiqətən bilirsiniz mənim üçün nə cəhətdən önəmli oldu Balnur xanımın bu əsəri. Onun adı artıq o definisiya verir. Bu ilk dəfə mən doğrusu bunu belə çox bariz şəkildə bəyan olunması ilə rastlaşdım. O əsəri məsələn yaza bilərdi ki, Azərbaycan akademik musiqisinin banisi. O birdən-birə doğrudan çox gözəl bir vurğu qoyur adı ilə əsərin. Türk akademik musiqisinin banisi Üzeyir Hacıbəyliyə bir ithafda bu əsər. Bu artıq doğrudan da Üzeyir Hacıbəylinin nəinki Azərbaycan, mən deyərdim bütün şərq və Türk dünyası üçün əhəmiyyətindən söhbət burada artıq qoyulur və demək lazımdır ki, Üzeyir bəyin əsas ideyası nə idi? Onun ideyası o idi ki, bax, milli zəminə dayaqlanaraq, o, milli musiqinin lap dərinliklərinə vararaq bunu dünya musiqisinin təklif etdiyi vasitələrlə birləşdirmək. Amma heç zaman o zəmindən aralanmamaq. Bax, bu ideya bugün də çox aktualdır və həmişə aktual olub əslinə qalsa, amma Üzeyir bəy yolu burada hiss olunur. Hiss olunur bəli. Amma əslində bu cür əsərin yaranması və ərsəyə gəlməsinə maraq və səbəb deyərdik ki, sevgidir. Bəli. Azərbaycan musiqisinə olan bir sevgi ilə istərdik ki, bəli, soruşaq qonağımızdan ki, откуда появилась такая любовь и интерес к азербайджанской музыке? Как откуда? Мы с ней же выросли. Во всяком случае, Аршин Малалан, это у нас во дворе, вот наше поколение, все пели в исполнении Бейбутова. Это был самый популярнейший фильм, как вот достижение советского кинематографа, как «Золушка». Фразы оттуда, с этого фильма, с Аршин Малалан, вообще как пословицы, поговорки. Это само собой. А потом, что касается вообще любви к азербайджанской музыке, я считаю, что азербайджанская музыка, она во все времена была впереди всей планеты. Это и Каракараев, и... Фикрет Амиров, Ниязим. Вот мы на этом творчестве выросли, на их творчестве. Поэтому как-то так никогда не отделялись. Наши связи всегда были очень тесные. Ben demek istiyorum ki doğrudan Balnur xanım artık neçə dəfə gəlib Azərbaycana və Balnur xanımın Qazaxıstanda da təşkil etdiyi müəyyən tədbirlərdə mütləq Azərbaycan bəstəkarları dəvətlidir ora. Ən hörmətli, ən sevilən qonaqlar qismində. Yəni o qədər sıxdı bizim bu münasibətlərimiz, bu yaradıcılıq tellərimiz ki, məsələn mən heç özümü ayırmıram. Məsələn mənim üçün də Qazaxıstan bir doğma, bir güven, orada bir doğma bir yere gedirəm, elə bir öz vətənimə gedirəm. Yani, həqiqətən belədir. Bu Türk dünyasının biz tərkib hissələri və bizim bayramlarımız, bizim ənənələrimiz, çox şey ümumidir bizdə, tariximiz və s. Odur ki, musiqi tarixində isə mən, məsələn, burada bir kitabda gətirmişəm, burada Üzeyir Hacıbəyev haqqında söz, bu Üzeyir bəyin 100 illiyi münasibəti ilə dərc olmuşdu vaxtında, indi təzdən bu işıq üzü görəcək. Bax, bu kitabda Qazax bəstəkarlarında Azərbaycan musiqisi və Üzeyir bəy haqqında çox qiymətli fikirləri yer alıb. Məsələn, Əhməd Rubanov və s. O, Üzeyir bəyi nəinki Azərbaycan musiqisinin klassiki, eyni zamanda bütün Qazax musiqisinə daim diqqət yetirən və Qazaxıstanda da sevilən bir bəstəkar kimi təqdim edir burada. Bilirsiniz, bunlar çoxdan bu Üzeyir bəyin və onun Qazax həmkarlarının vaxtı ilə qoyduğu bu təməl, mən deyərdim ki, bu günləri o təməl üzərində çox gözəl biz nailiyyətlər görürük və Balnur xanım, Qadırbek kimi görkəmli bəstəkarlar, mən deyərdim ki, onun Qazaxıstanda çox böyük bir nüfuzu var. Yaxınlarda onun Requiem əsəri Qazaxıstanın dövlət mükafatına layiq görülüb. Bu, ən yüksək bir mükafatdır Qazaxıstanda bəstəkara verilən. Məncə elə ilk bəstəkarlardan biridir ki, ona həmin mükafat təqdim olunub. Bu, çox yüksək bir dəyərdir onun yaradıcılığına verən və o bəstəkarlar ittifaqının bir rəhbəri olaraq
çox böyük təşkilatçılıq işləri aparır. Eyni zamanda yaradıcılıq işlərinə də çox diqqət yetirir və yaradıcılıq əlaqələrinin inkişafına da və bu əlaqələrin tərkib hissəsi kimi Qazaxıstan-Azərbaycan bəstəkarlarının, Qazaxıstan-Azərbaycan müasir bəstəkarlıq məktəbinin əlaqələri onun demək olar ki, həmişə diqqət mərkəzindədir. Elə, Zümrüt xanım, bax bu əlaqələr də, yəni bu var olan əlaqələr bugünkü gündə də genişləndirilir və biz bilirik ki, elə bu yaxınlarda da bir əməkdaşlıq əlaqələri imzalanıb, saziş imzalanıb. Bizim bəstəkarlar ittifaqı ilə, eyni zamanda Üzeyir Hacıbəylinin ev muzeyi ilə bərabər, düzdürmü? Bəli, bəli, elə bir şey var. Yəni, biz özümüz Azərbaycanda, bilirsiniz, Azərbaycanın siyasəti bugün elədir ki, mədəniyyət sahəsində çox böyük nailiyyətlər var və bu iki tərəfli, çox tərəfli münasibətlər həmişə diqqət mərkəzində olur və bu Üzeyir Hacıbəylinin 130 illiyinə həsr olmuş festivalın da elə əsas əhəmiyyətlərindən birisi odur ki, biz sanki bax burada nəinki Üzeyir Hacıbəylinin musiqisini nümayiş elətdiririk, Azərbaycan musiqisini, eyni zamanda mən həmişə deyirəm ki, bu festivallarda nə baş verir? Biz elə bil ki, yeni nəyisə öyrənirik, dünyanı özümüz üçün kəşf edirik, yeni kollektivlər, yeni musiqi nümunələr, eyni zamanda dünya da Azərbaycanı tanıyır. Bu münasibətlə mən deyərdim ki, bu rabitə baş verir. Daimi özü Azərbaycanda bugün o festivalların belə geniş müsət alması həmin rabitənin doğrudan da davamlı olaraq inkişaf etdirilməsinə xidmət edir. Xüsusi olaraq biz bu sırada isə qeyd etsək ki, İdar Əliyev Fondunun həyata keçirdiyi işləri, layihələri biz vurulasaq, tam yerinə düşərdi. Biz bu barədə irəliyən dəqiqələrdə danışacaq. Amma madam qonağımız buradadırsa və Üzeyir Hacıbəyli yaradıcılığından danışdıqsa, bugünlər bizim səhərin qonaqları Respublikanın əməkdar artistlərdir. Onlar bir deyil, bir neçəsidir bizim studiyamıza təşrif duyublar. Onlar birgə və dəyərli sənətçi dostlarla birgə bir Üzeyir Hacıbəyli yaradıcılığından bir gözəl bir parçanı bizə təqdim edəcəklər. Mən də qonağımızı salamlayıram. Xoş gəlin Çatala və Azərbaycanımıza. Onu da qeyd eləmək istəyirəm ki, ayın 26-sında Üzeyir Hacıbəyovun növbəti dəfə Arşın Mahalan Tamaşası operamızda nümayiş etdiriləcək. Mən də orada Çahan xalanı ifa edirəm. Əsgər rolunda Azər Zeynalovdur, Respublikamızın xalq artisti və İnara Babayeva əməkdar artistimiz. Və Üzeyir Hacıbəyovdan bir nəğmə, Qaragöz mahnısını təqdim edəcəyik. Sevə sevə dinləyirik.
Hanım güzel ifaya göre. Да. Понравилось вам? Очень. Я вообще люблю вот, азербайджанские ритмы, мне сразу хочется танцевать. Ну давайте. Вот я сейчас еле усидела. Хотелось подбежать и там потанцевать. Ну почему нет? Сейчас так и сделаю. Ve aziz tamaşaçılarım ne kadar da güzel bir apavayasyon vaktadır bizim stüdyomuzda. Konağımız o kadar müziğinin güzelliğinde ve inceliğinde dedik. Hatta bizim könlünde bir o güzel bir gol kaldırı fəhreks etmək de keçdik. Bunu ne derik ki? Kirəliyən dəqiqələrdə aziz tamaşaçılarımız bir zarafat elbette ki. Ve biz söhbətimizin əsasında dedik ki, o güzel müziğinin, o güzel sehrin Azərbaycanın güzellikleri, incelikleri ve ələ xüsus da Azərbaycan sevgisi dayanır biz Üzeyir Hacıbəyli musiqisinin təməlində. Bax, bugünlər bu musiqinin sehrindən faydalanan gençlerimiz ne kadar var mı yoksa bəs Kazakistan'da var mı? Banur Hanım, вот как молодые композиторы Казахстана, их творческие устремления, насколько, например, идеи Узейрбека там востребованы и так далее. Знаете, в этом очень сложный вопрос, потому что у нас где-то преемственность поколений прервалась. Вот те самые тяжелые 90-е годы у нас почему-то вот профессия композитора была очень непрестижной, музыканта. Все шли учиться на экономистов и юристов, это был какой-то ужас. И вот это сейчас отражается. У нас вот где-то вот преемственность поколений прервалась. Но сейчас самые младшие, которые вот только-только со студенческой скамьи, вот сейчас мы их пытаемся обратить опять в свою веру, как сказать, опять вернуть к себе. А вот у нас где-то 20-летний разрыв, как раз тот период, когда мы с вами еще и не общались. Вот, да. Вот. Да. Мы же в Советском Союзе очень тесно общались. Мы в 3 месяца как минимум один раз всегда встречались. А потом 20 лет потеряли друг друга. И вот сейчас восстановили свои связи. Это отражается в целом. Ну, надеемся, что после этого творческие отношения будут продлеваться между азербайджанскими композиторами и казахскими композиторами. Да. В общем, цель это во всю музыку. Ve biz qonağımızdan soruşduk ki, əslində Üzeyir Hacıbəyli musiqisinin zənginliyi, ənələri bugünlər gənc bəstəkarlar tərəfindən Qazaxıstanda necə davam etdirilirmi? Amma 90-cı illər məngənəsindən və burada bəzi itirilmələr olduğunu dedi qonağımız. Bu isə böyük bir uçurumların olduğundan xəbər verdi. Amma indiki yeni gənc nəsil arasında çox sıx işlər görsənir. Daha doğrusu işlər görülür ki, bax, bu gənc bəstəkarlarımız da bu cür musiqi əsasında formalaşsınlar, inkişaf etsinlər. Bu əməkdaşlıq davam edəcək ki? Mütləq davam edəcək. Mən burada bizim Bəstəkarlar İttifaqında rolunu vurgulamaq istəyərdim ki, Bəstəkarlar İttifaqı, Azərbaycan Bəstəkarlar İttifaqı da öz başqa o həmkar təşkilatları ilə daima əlaqələrin inkişaf etdirilməsinə diqqət yetirilir. Burada biz, siz düz dediniz, Üzeyir Hacıbəylinin ev muzeyinin də, məsələn, konkret olaraq Nur xanımla əməkdaşlığı, bu da qeyd olunmalıdır. Və əlbəttə bu qarşılıqlı təmas istər-istəməz bu yaradıcılıqda da öz əksini tapır. O ki, qaldı Azərbaycan müasir musiqisində, bizim gənc bəstəkarların yaradıcılığında Üzeyir bəy ideyaları. Bilirsiniz, mən həmişə bir söz söyləyirəm ki, Üzeyir Hacıbəyli doğrudan böyük bir irs qoyub getmişdi də. Ola bilər ki, hansısa bir məqamda, hər hansı bir bəstəkar, məsələn, o təhsil prosesində gedir, məsələn, Qərbdə də bizdə bugün çox böyük imkanlar var təhsil almaq üçün. Amma bilirsiniz, istər-istəməz o bəstəkarlardakı, bəlkə də özünü bilavasitə Üzeyir bəy məktəbinin davamçısı hesab eləmirlər. Amma Üzeyir bəyin elə ideyaları var ki, onların əks sədasını istər-istəməz biz o musiqidə duyuruq. Başqa bir formada, başqa bir qiyafədə, keyfiyyətcə yeni bir səviyyədə. Amma o ideyalar o qədər həyati ideyalar, həmişə yaşar ideyalardır ki, onların əks sədası istər-istəməz özünü büruzə verir. Amma xüsusi olaraq biz bu məqamda isə bir məsələyə toxunsaq tam yerinə üçün. Siz dediniz ki, bəlli bir ideyaların yaşadılması və bəlli bir ideyaların gənc nəsilə ötürülməsi. Bu istiqamətdə dövlət tərəfindən mühüm işlər görülür və bu sırada biz
Heydər Əliyev fondunu qeyd etsək tam yerinə çatır. Tamam, o bizim gənclər indi xarici göndərilir. Orada gözəl təhsil alırlar. Bilirsiniz, bu çox vacibdir. Sonra onların əsərlərinin elə Azərbaycanda məsələn simfonik orkestr tərəfindən ifa olunması. Bu da çox gözəl. Biz vaxt var idi, biz böyük əsərlər yazılırdı, iri miqyaslı. Bəstəkar öz əsərini dinləyə bilmirdi. Amma indi bu imkan var. Yəni bütün bunlar əlbəttə çox böyük bir təkan verir gələcək yaradıcılığın inkişafı. Yəni Muğam müsabiqəsini qeyd etsək tam yerində. Bəli, Muğam müsabiqəsi də nə ilə maraq festivalı, Muğam aləmi festivalı. Burada həm festival, həm simpozium, həm müsabiqə keçirilir. Bu da bir siz təkcə Muğam ifaçılar üçün, ənənəvi musiqi təmsilçiləri üçün yox. Bu mən deyərdim bütün bizim musiqi ictimaiyyəti üçün və bəstəkarları üçün də o ideyaları oradan əhz eləmək olar. Mən məsələn o yaxında biz sizlən Səmərqənd festivalı haqqında danışırdıq. Mən orada əyləşəndə həmişə düşünürdüm ki, bax bu doğrudan yaradıcı bəstəkar üçün nə qədər böyük bir material verir bu. Birisi o musiqini dinləmək, dünyanın müxtəlif guşələrindən gəlmiş ifaçıların ifasında etnik musiqini dinləmək, bu böyük bir inkişaf üçün, yeni yaradıcılıq ideyalar üçün təkandır. Bilirsiniz, əlbəttə bəstəkarın istedadı da. Öz yerində. Əslində, bugünkü gündə həqiqətən də Azərbaycan musiqisi inkişaf edir. Azərbaycan musiqisi yeni nəfəs alır. Azərbaycan musiqisi gəncləşir və eyni zamanda da dünyada tanınır, təbliğ olunur. Bunun üçün də dövlət tərəfindən həqiqətən də bir çox işlər görülür ki, bu görülən işlər də göz qabağındadır və onun uğurlu nəticəsi də göz qabağındadır. Və bizim isə bu dəqiqələrdə tamaşaçılarımız, bax bu işlərin bu vədə gerçəkdə tərkib hissəsi və müsabiqələrdən çıxmış, öz səsilə də dünyanı dolaşan deyilən bir sənəçi dostumuz bu səhər bizim qonağımızdır, bayram buraxılışının qonağıdır. Ehtiram sabahınız xeyir, xoş gəlmişsiniz. Ehtiram Hüseyin, bu salamlayırıq, xoş gördük, bayramınız mübarək. Və bayram səhərində gözəl bir təbrikiniz də gözəl musiqidən olacaq. Buyurun. Oh,
Çok sağ olun efendim. İlerleyen dakikalarda güzel ifalar olacak. Senç dostlarımıza teşekkürümüzü bildirdik. Ve konağımız da burada desem. Bak müzik de güzel. Çok coşku izleyicilerim. Muzika karşısı вас очень так воздействует. Музыка на меня всегда воздействует. Обязательно в таком исполнении, да? Да. Замечательно. Biz size teşekkürümüzü bildirik Zümrüt Hanım. Bu bayram seherinde bizimle beraber oldunuz. Seher tamaşaçılarının görüşüne geldiniz. Ve ele konağımızla şehrimize gelen değerli konağımızı da ele bu seher tamaşaçılarımızın evine konağ getirdiniz. Minnettarıq sizə ki, bak bu gözel mövzu etrafında tamaşaçılarımıza etraflı məlumat verdik. Biz konağımıza da Balnur Hanım'ı vam благодарны. Спасибо вам большое, что вы сегодня пришли в нашу студию и встретились с нашими зрителями. Благодарны мы вам. Спасибо. Мы всегда рады вас встретить и в нашем городе, также и в нашей студии. Спасибо. Ve aziz tamaşaçılarımız, bizim ise verilişimiz devam edir. Verilişimizin devamında biz...
sağ olun. Minnettarıq Gözəl İfaya göre. Teşekkürümüzü bildiririk. Əziz tamaşaçılarımız verilişimiz müddətində bir-birindən maraqlı Gözəl İfalar sizə təqdim olunacaq. Çünki müsəlman dünyası bugünləri Qurban Bayramını qeyd edir. Əziz tamaşaçılarımız insanların mənəvi ruhu birliyini əks etdirən Qurban Bayramı uca dinimiz İslamın müsəlmanlara buyurduğu iki gözəl bayramlardan biridir. Demokratik prinsiplərin, dini etiqad və vicdan azadlığının bərqərar edildiyi müstəqil Azərbaycanda Qurban Bayramı hər il dövlət səviyyəsində qeyd olunur. Bu, xalqımızın mənəvi dəyərlərinə dövlət qayğısının nəticəsidir. Ümumilikdə, dini mənəvi dəyərlərə həssas münasibət, müxtəlif dinlərə və sivilizasiyalara hörmət demokratik Azərbaycan cəmiyyətinin mənəvi əsaslarını təşkil edir. Bu, sağlam cəmiyyət quruculuğunda mühüm və əsas şərtlərdən biridir. Azərbaycan Sovetlər Birliyinin tərkibində olduğu dövrdə istedadlı görkəmli ziyalılarımız kimi dinimiz, mənəviyyatımız da repressiyaya məruz qalmışdı. Müstəqillik qazandıqdan sonra xalqın tarixi yaddaşını və mənəvi irsini özünə qaytarmaq üçün gərgin və düşünülmüş tədbirlərə ihtiyac vardı. 1994-cü il mayın 21-də Qurban Bayramı günündə Bibi Heybət Pirinə gələn Ulu Öndər Heydər Əliyev dövlətin dini mənəvi dəyərlərlə bağlı əsas strategiyasını bəyan etdi. Bu müqəddəs ocağa yeni nəfəs verən ümummilli lider xalqın inamını və etibarını özünə qaytardı. Dini ocaqların, müqəddəs yerlərin təmir və bərpa işlərinin əsası da o vaxtdan qoyuldu. Əmin ola bilərsiniz ki, bütün imkanlardan istifadə edib, nəinki bu müqəddəs yeri Azərbaycan xalqının tarixini əks etdirən, Azərbaycan xalqının milli dini ənələrini əks etdirən bütün abidələr, bütün ocaqlar, bütün müqəddəs yerlər bərpa olunacaqdır. Onu biz sizlə eləyəcəyik. Bizim eləyə bilmədiyimiz şeylər də gələcək nəsillər edəcək. Bizim davamçılarımız edəcəkdir. Ulu Öndər Heydər Əliyevin uzaqgörənliklə müəyyən etdiyi dəstxət İlham Əliyev dövlət başçısı kimi fəaliyyətinin elə ilk dövründən əsas istiqamət kimi götürüldü. Prezident İlham Əliyev dini mənəvi dəyərlərin maddi mədəniyyət abidələrinin bərpası və təmiri ilə bağlı ardıcıl tədbirlər görməyə başladı. 2005-ci il oktyabrın 31-də Ramazan bayramı günündə Bibi Heybət pirini ziyarət edən dövlət başçısı bu müqəddəs ocağın tikintisinin ikinci mərhələsinin aparılması ilə bağlı müvafiq tapşırıqlar verdi. Müqəddəs qəbirlərin sayına görə İslam dünyası aslında üçüncü ziyarətgah olan Bibi Heybətdə eyni vaxtda yüzlərlə insanın ibadət etməsi üçün bütün infrastruktur ən müasir üslubda quruldu. Müsəlman aləminin digər möhtəşəm ziyarətgahları kimi bu məscid kompleksdə də muzey və kitabxana zəvvarların ixtiyarına verildi. Məscidin ətrafından keçən yol genişləndirildi. Bibi Heybətdən başlanan təmir tikinti işləri digər məscid və ziyarətgahların, pirlərin yenidən qurulmasına rəvac verdi. 1905-ci ildən müsəlmanların ibadət yeri olan Təzəpir məscidi də Prezident İlham Əliyevin göstərişi ilə bərpa olundu. Burada aparılan təmir tikinti işləri ilə şəxsən tanış olan dövlət başçısı bir əsrdən çox yaşı olan məscidin fasad və minarələrinin klassik görkəmini saxlamaqla bərpa olunması tapşırığını verdi. Ziyarətgahın ətrafında Qafqaz Müsəlmanları İdarəsinin inzibati binası, qonaq evi, habelə İlahiyyat Universitetindən ibarət bir neçə korpus inşa edildi. 2009-cu il iyulun 6-sında məscid öz qapılarını yeni görkəmdə dindarların üzünü açdı. Bir əsrlik tarixi olan Əjdər bəy məscidi də dağıntılara məruz qalsa da Bakılılar bu ibadətgahı inanc, pənah yeri saxlayır. Prezident İlham Əliyevin tapşırığı ilə bu ziyarətgah da əsaslı şəkildə təmir və bərpa olundu. Burada da insanların ibadəti üçün hər cür şərait yaradıldı. Dövlət başçısı həmin məscidi də müasir səviyyəyə çatdırmaqla ölkədə etiqad azadlığının qarantı, tarixi dəyərlərimizin qorucusu və gələcək ənənələrimizin memarı olduğunu bir daha təsdiqlədi. Prezident İlham Əliyev regionlara, həmçinin Bakı ətrafı kənd və qəsəbələrə səfərləri zamanı da qədim tarixi abidə və ziyarətgahlarla yaxından maraqlanır, onların bərpası və yenidən qurulması ilə bağlı müvafiq tapşırıqlar verir. Dövlət başçısının göstərişi ilə məscid və ibadətgahlara, pirlərə, tarixi dini abidələrimizə ikinci həyat bəxş olunur. Prezidentin həyata keçirdiyi bu tədbirlərə qoşulan Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Gəncədə 7-8-ci əsrlərdə yaşamış böyük İslam alimi Col Mərdə Qəssabın məzarı tapılaraq üzərindəki türbə və 19-cu əsrdə mübarizə tariximizin
qəhrəmanlıq rəmzinə çevrilən Cavad xan məqbərəsi yenidən quruldu. Xalqımızın mənəvi dünyasının ucalığından xəbər verən daha bir mühüm hadisə Azərbaycan və Şərq memarlığının nadir incilərindən olan Şamaxı Cümə Məscidinin yenidən qurulması oldu. Heydər Əliyev Fondunun Tolerantlığın ünvanı Azərbaycan layihəsi çərçivəsində aparılan bərpa işlərini dövlətimizin başçısı daim diqqətdə saxladı. Dini memarlıq abidələrin bərpasına böyük önəm verən Heydər Əliyev Fondunun təşəbbüsünə dəstək oldu. 2009-cu ilin dekabrında və 2013-cü ilin fevralında imzaladığı sərəncamlarla bərpa işlərinə müvafiq maliyyə vəsaiti ayırdı. Müsəlman aləminin bu müqəddəs ibadətgahı əsaslı təmir və bərpadan sonra 2013-cü il mayın 17-sində xalqın istifadəsinə verildi. Açılış mərasimində iştirak edən Prezident İlham Əliyev Azərbaycanın öz milli mənəvi, dini dəyərlərinə sadiq olduğunu bir daha bəyan etdi. Azərbaycan dövləti öz keçmişinə sadiqdir. Bütün dini abidələr Azərbaycanda bərpa olunur, təmir olunur. Sovet dövründə Azərbaycanda cəmi 17 məscid fəaliyyət göstərirdirsə, hal-hazırda onların sayı 1800-ə yaxındır. Bu onu göstərir ki, hətta Sovet dövründə insanların qəlbində olan imanı öldürə bilməmişlər. Azərbaycan xalqı öz müqəddəs dininə olan hörmət məhəbbətini öz ürəyində saxlamış və yaşatmışdır. Son 10 il ərzində Azərbaycanda 200-dən çox məscid tikilmişdir, 80-dən çox təmir edilmişdir. Azərbaycanda dinlərarası, millətlərarası dostluq, qardaşlıq meyilləri də getdikcə güclənir, dinlərarası dialoq təmin edilib. Prezident İlham Əliyevin təşəbbüsü ilə Bakıda keçirilən mötəbər beynəlxalq tədbirlər Azərbaycanın tolerantlıq ənənələrinə sadiqliyini nümayiş etdirir. Bugün Azərbaycan aktual humanitar əməkdaşlıq məsələlərinin müzakirəsi üçün ideal məkana çevrilib. Bakıda siyasi, iqtisadi, enerji məsələləri ilə yanaşı humanitar məsələlər də yüksək səviyyədə müzakirə edilir. Bakı beynəlxalq humanitar forumları ənənəyə çevrilib. Azərbaycan paytaxtının beynəlxalq əməkdaşlıq mərkəzlərindən birinə çevrilməsi təbiidir. Çünki bütün dövrlərdə dözümlülük, tolerantlıq məkanı olan ölkəmizdə ayrı-ayrı millətlərin, dinlərin nümayəndələri sülh, əminamanlıq, qardaşlıq şəraitində yaşayıblar. Bugün də Azərbaycan öz siyasətini bu möhkəm təməllər üzərində qurur. Prezident İlham Əliyev din xadimləri ilə görüşlərində İslam dininə elmi yanaşmanın, İslam elminin və fəlsəfəsinin öyrənilməsini mühüm şərt kimi səciyyələndirir. Ulu Öndər Heydər Əliyevin başlanğıc verdiyi bu kurs, dövlət başçısı İlham Əliyevin prezidentliyi dövründə dini mənəvi dəyərlərə münasibətin yeni mərhələdə inkişafına təkan verdi. Dövlət başçısının dindarlarla keçirdiyi görüşlər, dini bayramlarda müxtəlif dinə mənsub olan ölkə vətəndaşları təbrik etməsi, Ramazan bayramında ənənəvi olaraq din xadimləri ilə iftar süfrələrində birgə iştirakı, bu mərasimlərə Azərbaycanda mövcud olan digər dini icmaların nümayəndələrinin də qatılması ölkədə tolerant düşüncənin tam bərqərar olduğunu göstərir. Heydər Əliyev məscidinin açılışında mən, Şeyx Həzrətləri, Ata Aleksandr, Milik Məllim çıxış etmişlər. Budur bizim reallıqlarımız. Bu bizim üçün adi qaydadır. Ancaq eyni zamanda bizim xristiyan, yahudi qardaşlarımızın orada çıxışı bir mesaj idi, siqnal idi. Həm Azərbaycan cəmiyyətinə, həm bölgəyə, həm də dünyaya. Bax, belə olmalıdır. Budur normal həyat tərzi, budur normal siyasət. Və bir də demək istəyirəm ki, Azərbaycanın gələcək uğurlu inkişafı məhz bu istiqamətdə ola bilər. Biz heç vaxt imkan verə bilmərik ki, hansısa bir kənar qüvvə Azərbaycanda dini yaxud da ki, milli zəmində burada nifaq toxumlarını səpsin. Heç vaxt bunu Azərbaycan dövləti imkan verməyəcək və Azərbaycan reallıqları bunu əyani şəkildə göstərir. Dövlətin gücünü əhalisinin çox millətli olmasında, müxtəlif dinlərin, mədəniyyətlərin və sivilizasiyaların birgə yaşayışında görən Prezident İlham Əliyev bütün dünyaya göstərir və sübut edir ki, tolerantlıq Azərbaycan xalqının ruhundadır və bu baxımdan Azərbaycan bir ölkə kimi dünyanın digər dövlətlərinə nümunə ola bilər. Bayramınız mübarək, əziz dostlar, əziz tamaşaçılarımız. Bizim bayram səhərimiz davam edir və bu bayram səhərində bizimlə maraqlı, zəngin insanları dəvət etmişik ki, biraz da bayram səhərini özünə məxsus tərzdə təqdim edək sizə. Belə ki, biz irəliyən dəqiqələrdə Azərbaycan mədəniyyətinə, zənginliyinə, Azərbaycan ailəsindən və bu ailədə hər bir ailədə düşünür ki, bir ədəbi mühit var. Bax, bu ədəbi mühitdən danışacağıq, onu var edənlərdən və onun
bayramın rəngini daşıyanlardan danışmaq istərdik. Böyük məmniyyətlə bu səhər dəyərli qonaqlarımıza, əziz tamaşaçılar, təqdim edim. Daha sonra isə onlarla elə bizi irəliyən dəqiqələrdə çox maraqlı söhbət gözləyir. Qonaqlarımız Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədrinin müavini Sədaqət xanım Qəhrəmanova. Sabahınız xeyir olsun, xoş gördük. Filologiya elmləri doktoru professor Bulutxan Xəlilov və bizim sevilən şairimiz, xalq şairimiz Nəriman müəllim Həsənzadə. Xoş gördük sizi Nəriman müəllim. Sabahınız xeyirli, uğurlu olsun. Hər birinizin bayramı mübarək olsun. Gözəl bir gündə, gözəl bir bayram səhərində sizinlə görüşürük. Bayram gündən mübarək. Bizim izləyən tamaşaçılarımız üçün də bu görüş çox xoş olacaq. Çünki elə bu insanlar, bu dəyərli simaları gördülər. İstərsəniz bayramın zənginliklərindən danışırsa, icazənizlə bizim söhbətimizdə bir xanım onunla başlasaq, hamısı nəsə söhbətdə başlayaq dəyərli qonaqlarımızın icazəsi ilə. Çünki deyirlər, bayramı daha çox ictimai şəkildə qeyd edirik. Heç şübhəsiz, bu olmalıdır. Amma bir bayramın ailədə qeyd olunması da var ki, bu ailə mühitinin bu saflığı, gözəlliyi, onun sədaqətinin mərhəməsi hər biri bir yə olduqda onun ayrı bir ləzzəti, ayrı bir gözəlliyi var. Bugünkü Qurban bayramı Azərbaycan ailəsində qeyd edilir. Çox sağ olun. Birinci növbədə mən Azərbaycan xalqını bu gözəl müqəddəs Qurban bayramı münasibəti ilə ürəkdən təbrik edirəm və hər kəsin dualarının, qurbanlarının qəbul olunmasına arzu edirəm. Çünki hər bir çox düzgün qoyursunuz məsələni, bizim cəmiyyətimizin taliyi hər bir ailədən asılıdır. Bu bayram ailədə necə qeyd olunur və o ailənin qolu qanadı, qohum, əqrəbə, nəsil, kök. Hər bir şey bir növrə buradan qoyulur. Ona görə bugün hər bir Azərbaycan ailəsi bu gözəl bayramı cəhd edir ki, doğrudan da bir qurbanla, bir dua ilə qeyd eləsin. Elə ailələr var ki, onların imkanları yoxdur qurbanı kəsməyə. Amma onların duaları bizim xalqımız üçün, cəmiyyətimiz üçün çox önəmlidir. Yəni, bir insanın qəlbində o məhrəmət varsa, o öz ailəsindən başqa, başqalarına da dua eləyir, ümumi cəmiyyətimizə, dövlətimizə dua eləyir, cəmiyyətimizə, bizim o firavan keçməsi üçün, qan-qadasız keçməsi üçün, müharibəsiz keçməsi üçün, o bizim analarımızın, ağbirçəklərimizin, axsaqqalarımızın duasına nə qədər böyük ehtiyac var. Hökmən deyil ki, o bir qoyun qurban kəssin və onu paylasın. Amma burada nə var? Burada bir xeyrxalqlıq misiyası var. Burada bir mehribanlıq, sevgi misiyası var. Qurban bayramı bizim elimizdən, adətimizdən gəlib və xalqımıza, millətimizə bir işarədir. Yəni, sənin evində bir qazan qaynayırsa, sənin qonşunun da evində bir qazan qaynamalıdır. Sənin bacının, qardaşının da evində o qazan qaynamalıdır. Əgər səndə varsa, onda yoxdursa, bu bizim elimizdən gələndir. Əgər bir evdə bir istixorək pişərdirsə, o ev yiyəsindən öncə qonşuya pay verilərdi. Əgər qonşuda o qazan qaynamırsa, onda onlar onu rahatlıqla yiyə bilməzdilər. Yəni, bu mərhəmət hissi bizim xalqımızda var və bu inkişaf olunmalıdır. Və nə gözəl ki, nə yaxşı ki, bizim indi öz adətimizə, öz dinimizə, öz qaydalarımıza qayıdıb gəlmişik, biz müstəqilliyimizi əldə etmişik və bizim hər bir Azərbaycan vətəndaşı bu neməti dönə-dönə inkişaf etdirməlidir, sevməlidir və xalqa ötürməlidir. Bu günləri cəmiyyətin buna çox ehtiyacı var. Bu gün dövlətin buna ehtiyacı var. Çünki Azərbaycan vətəndaşı məhz öz milli dəyərlərinə qayıdaraq mərhəmət hissi ilə yaşanmalıdır. Bir-birinə əl uzatmağı bacarmalıdır. Bu ailədə formalaşmalıdır. Və ailədə bugün görsünüz hadisələr olur. Qardaş-qardaşla mal-mülk mübahisəsi aparır. Bu bizim ürəyimizi, qəlbimizi ağrıdır. Çünki o ailənin malı, mülki hər birinə eyni bərabərdə bölünməlidir. Bu mübahisəsi olunmamalıdır, bu məhkəmə dərəcəsinə gəlib çıxmamalıdır və ailədə biz evladı belə tərbiyə eləməliyik. Bu sənin qardaşındır, bu sənin bacındır və siz bir-birinizdən ötürü yanmalısınız. Bir yumruq kimi, bir ailə bir yumruq kimi olmalıdır. O Böyük Dayaq filmində deyir, mənim ailəm bir yumruqdur. Onun bir barmağı əgər ayrılarsa, mən onu kəsib ataram. Bugün ailədə bu formalaşmalıdır və qurban kəsimi, bax, görürsünüz ki, qurban evdə kəsilir. Və o 7 evə paylanır, bu bir adətdir. O 7 evə paylanma nədir? Bu yanı xeyrxalqlıq bir adətidir, ənənəsidir. Sən varsa, sən tək özün bunu
o qurbanı yiyə bilməzsən, sən onu o olmayana verməlisən, olmayana əl uzatmalısan. Nə gözəl missiyasıdır, nə gözəl adətdir, nə gözəl qaydadır və Azərbaycan xalqının bundan da gözəl adətləri, yəni o xeyirxahlıq missiyası üzərində qurulan, sevgi üzərində, mərhəmət üzərində qurulan adətləri çoxdur və biz bunu təbii ki inkişaf etməliyik və bu inkişaf hər bir evladımızın, dünyaya gələn evladımızın o iliyinə yeriməlidir. Anaların sevgisi ilə, anaların laylası ilə, anaların tövsiyəsi ilə, bizim nənələrimizin bizə olan tövsiyəsi ilə. Bunlar çox o vacib dəyərlərdir ki, bir ailəmiz təkcə ər, arvad, uşaq yox, nənə, baba, ata, ana, uşaq, nəvə. Bax, bu ailəni birləşdirmək lazımdır və buna bizim çox ehtiyacımız var. Qurban bayramı da bu missiyaların yerinə yetirilməsindən elə biridir. Biz babadan danışırıqsa bir baba, bax, bu missiyanı necə yerinə yetirir? Elə gözəl danışdı ki, sədəqətən. Mən məmuniyyətlə qulaq asırdım. Mən bu qızı eynəksiz vasitə görmüşəm. Eynə yadından çıxıb gözündə saxlayıb. Biz Şirvan rayonunda vaxtı ilə böyük tədbirlər keçirdik Sədəqət xanım. Bəyək söhbət edirik. Bugün də çox gözəl danışdığınız üçün. Həqiqətən, mən çox şadam bugün məni elə məlizə dəvət edibsiniz. Mən Rutxan müəllimi də çoxdan görmürdüm. O da mənim gözümün qabanda böyük, böyük alimdir. Oğlum, bu ənənə adət olmasa, xalq nə ilə yaşayır öz adət ənənəsində? Bu xalqın əlindən alsan adətin ənənəsini. Keçmişdə niyə deyirdilər feodal dövrdü, o geri qalıqdır, filan. Yəni, o xalqı məhv eləmək idi. Sənin adət ənənən görür ki, o hakim millətdən daha zəngindir, daha geniş, daha humanistdir. Əlbəttə, bəyək o dediyi detalları mən təkrar eləmək istəmirəm. Ancaq mən xoşdur ki, çox belə yerinə düşüb ki, mən bugün bir kitabımı gətmişəm. Bəyək, Rutxan müəllimə dedim, o Seyid Nigari Türbəsi. Bu, Amasiyada Azərbaycanlı böyük bir təriqət rəhbəri, böyük şairimiz Seyid Həmzə Nigari, onun Amasiyada 100 il bundan əvvəl ona türbə qurublar. İndi onun qız nəvələri nəticəsiz, müəmməl öz babasının abidəsi görür ki, uçub, tökülür, dağılır, Amasiyada gedib onu bərp elədi. Mən də oraya dəvət eləmişdilər, mən çox şadam ki, taliyyəmə oraya gedib, mən də düşdüm, gördüm və orada böyük təntən oldu. Həm bax, bugünkü günü idi, çox qaribə təsadüfdür, bugün mən də buradayım. Bugün orada o türbənin əsrisi idi, 2 il bundan əvvəl. Qurban bayramı. Qurban bayramı idi, bəli. Elə də başladı mən payımanı, Rutxan. O gün qurban bayramının birinci qurban günü idi. Ayların sultanı ay idi, günlərin sultan günü idi. Türk bayrağı yerlənirdi ucalarda, dağ başında, kölgəsi ocaq başında, ocaq cəmiyyət içində, hər zəm bir niyyət içində. Bayrağımız şax dururdu. Şax dururdu. Türk bayrağının yanaşı idi, bayrağımız bir-birinə yaraşırdı. Millət o gün Nigaridən danışırdı. Seyid Həmzə Nigarinin türbəsi, Seyid Həmzə türbəsi, hər daşı kərpici pakdı, çölü pakdı, içi pakdı. Yerdə məscid, üstündəki bir Allahdı. Daşda yazı, daş yazıdır, kərpic yazı. Naxşı, eşq, mehrəbi, eşq əlifbası. Bax, buydu. Amasiyada, mənim nəzərimdə, Amasiya dağlar qoynunda. Amasiya dağlar qoynunda, dağlar... Niyə yadımdan çıxıb? Amasiya dağlar qoynunda, buraqlar qoynunda. Söz məni saxlar qoynunda, məndən söz yadigər qalsa. Tarix, səni varaqlaram, nə var yadımda saxlaram. Qələm ağlar, mən ağlaram, sinəmdə mövzular qalsa. Axırı belədir ki, böyük bir müqəddimədir. Orada deyirəm ki, yaş keçib sinə dəftərəm, keçmə, keçilməz şəfərəm, şair dilinə nəfərəm yazdığım misralar qalsa. Bu dövr, o yüzden mən Seyidlərə ilk, mən bu əsəri bizim çox böyük bir görkəmli Azərbaycan oğlu, mənim əzizim, hamımızın əzizimiz Arif müəllimə etdaf eləmişəm. Çünki mən tanımırdım.
Arif Paşa'ya benden kabak tanırmış Seyit Hamza'nın icarını. Ben o gönderdi, o tanış elədi. Ben de bu eseri deyim, Seyitler hakkında yazdığım bu eser benim yaracılığımda ilk Abhavadır. Türkiye'den Həsən Mehdi. Eseri Memliyyat-ı Azim Akademik Arif Nicaloğlu Paşa'yı iftar edirəm. Tarih onu görürsün. Tarih onu görürsün. Yani bu eserde hemen ben Kurban Bayramı'nın Türkiye'de necə qeyd olduğunu gördüm. Türkiye ayağa kalkmıştı. Yani. Özde əsrin əvvəlində orada çoxlu Azerbaycanlı gelibdi, kaçıbdı buradan. Seyid Həmzə Nicari ilə gelibler. O kadar Azerbaycanlı var ki masada. Çoxdur onların nəticələri, onlar hamısı sağdır. Seyid Həmzə Nicari de çok büyük Azerbaycan şairidir. Füzuli ruhlu şairidir. Çok büyük şair ve təriqət rəhbəridir. Böyük hərəkatlarda iştirak edildi, Kırım müharibəsində və s. 1805'dan adan olur, 86'da da dünyasını değişik ve buradan kaçıbdı Türkiye'ye. Çar Rusiyası da onu qadağan ilə yarar, təbii görəməyir. Sovet hökuməti qadağan ilə. O kadar böyük şair oldu. Ancaq indi Təhsil Nazirliyi onun ciliflərini bırakır. Özə Qarabağ haqqında onun yazdığı qoşmalar, kəraylar, gəzəllər əvvəzsizdir. Əvvəzsiz, o kadar güzel dili var. Bu adamla tamam xəbərsiz olmuşuq biz. Bak, şimdi paymağına hazırlamışam. Burada Seyidler, o ki deyirəm, mənim tanrım, mənim ulu peyğəmbərim. Seyidlerden Seyidlərə istəyirəm salam deyim. Seyid, Sədi ağam deyim. Səfər bəyə bəyim deyim. Mircalalı doyunca dinləyim deyim. Bakıda Mir Möhsün ağa. O torpağa üzümü söküyüm deyim. Məni Cərciz Peyğəmbərim çağırmışdı Beyləqana. Orada ona dəyim deyim. Hacı Mahmud Efendi ziyaret eyleyim deyim. Haq yolunda haqsız gedən seyidlerim, şehitlerim. Sizden sonra bu dünya heç bilmirəm nəyim deyim. Yəni bunlar paçılıq tərbiyəlidir. Bax dediniz o adətənə qurban var. Bunlar paçılıqdır, bunlar saflıqdır, bunlar İlahiyyata kavuşmak. Sevgidir. İnsanın ilahiyyata kavuşması, onda insanlar güzelleşir. Ve dediğiniz o, Allah rahmet eylesin, Müjde Məlim dərslərində, aile bir yumruğu. Dedim, bəzən bir evde görürsən, bir 8 aile yaşayır uşaqlarla. Elə də mehribandır ki, indi 8 evde 5 nəfər yola gedirmiş. Nədir bu, niyə belə olsun? Paradoks. İnsanlar değişir. İnsanlar, bak, insanlar değişir. Əslində insanların değişmesi. Zamana değişir, insanlar değişir. Belə ne istediğini bilmir bəzən insan. Niye değişir? İnsana adi bir şeyden sevinə bilmirlər insanı. Gerekse adi bir şeye sevinəsən. Bu sana desin, nasıl? İnsanlar sadəlövh olmalı məmləzəli. Bir olmamalı. O kadar bilirlər ki, adam böyle yerin altını üstünde. Gözelliği görüp, duyup hiss edə bilməlidirlər insanlar. Duya bilməlidir, onlar duya bilməlidir. Ona göre de kıymet verilmir bəzən, inanın. Bak, bu elə gözellik. Bu, bizim o neneler var, babalar var, o nesil var. Necə ağırlıdır, necə tərbiyəlidir, necə ləyəqətlidir. Heyran qarşısında. Mənim yadımda da cavan vaxtı getmişdim, Məştağada uşaqlara aparmışdım. Kişi getdi bağından biraz biberden, pomidordan, xiyardan koydu. Biz de yedik. Sonra geldi bazara, sattı, qayıtdı. Akşam üstü kişi dedi, mən qayıdacağım şəhərə. Dedim, niye? Yaşlı adamım, mən cavan idim sizi. Deyir, hesabladım, gördüm, 3 rubl artık çıxır. Kimsə bana artık verir, dedi. İnanın, gelim görüm onu kiminkidir, onu mən saxlaya bilmərəm. Mən indiki bu vaxtına deyirəm, ay, bu nə qərib adamımız. Bunlar necə yaşayırmış, necə... Xoşbəhlik budur, mənimlə belə. Xoşbəhlik budur ki, gözü könlü toxsun. Birlik, bərabərlik, saflıq və sevgi dolu hər bir insanın qəlbində də bax elə bu sevgi gözüm olmalıdır. Gözüm toxdur, könlüm acdır, könlüm könlünə mehtacdır. Deyilsən bu ehtiyacdır, qırtar ehtiyacdan mənim. Yəni, bax budur ha. Nərman müəllim, elə bax bu söhbətimizin bu şirin məqamında elə bizim ruhumuzun da ehtiyacı olan gözəl bir musiqini dinləyək ki, bax elə ruhumuz da qıdalansın. Arzu fikirlərini öyrənəcəyik bu sərkağı. Buyurun. Buyurun. Thank you.
Təşkilidir deyirik. Əlbəttə ki, sonda gərək birlikdə güləsən. Bax, bu dəqiqələrdə biz əziz tamaşaçılarımız birlikdə gözəl bir səhər başlanışını edirik və əmin ki, ilərləyən dəqiqələrdə bizimlə bərabər olsanız, buradakı bayram havasını daha yaxından hiss edəcəksiniz və biz davam edirik. Bəli, biz davam etmək istərdik söhbətimizi. Elə Buludxan müəllim, söhbətimizi sizinlə davam edəcəyik. Bir qədər əvvəl elə Sədaqət xanım da, Nərman müəllim də milli mənəvi dəyərlərimizdən, ailə mədəniyyətimizdən, ailə birliyimizdən və bu mənəvi saflığı qorunub saxlanmasından və bugünkü gündə onun belə deyək təbliğindən danışdılar. Amma bugünkü gündə 21-ci əsrdə, Buludxan müəllim, 21-ci əsrdə qloballaşan bir dünyada və cəmiyyətlərin, mədəniyyətlərin inteqrasiyası bir dövründə bax bu milli mənəvi dəyərlərimizi, zənginliyimizi, adət-ənənələrimizi qoruyub da və qoruyub gənc nəsildə yaşatmaq üçün hansı işlər görməliyik və bu milli mənəvi dəyərlər bugünkü gündə gənclərin qəlbində, ruhunda və simasında necə yaşayır? Çox sağ olun, təşəkkür edirəm. Fürsətdən istifadə edib bizi seyr edən tamaşaçılarımızı, imkanı olub seyr eləməyən tamaşaçılarımızı bayram günü münasibəti ilə ürəkdən təbrik edirəm və çox məmnunam həm söhbət olmağımıza. Və bugün dünya, doğrudan da qloballaşan dünya maraqlıdır ki, bu qloballaşan dünyaya hansı xalq, hansı mədəniyyətlə gedir, hansı milli mənəvi dəyərlərlə gedir. Qloballaşan sözü həm də birləşdirmək mənasını ifadə edir. Bu, siyasəti, iqtisadiyyatı, milli mənəvi dəyərləri, humanitar sahələri, sosial sahəni, davranışı, ümumiyyətlə insan fəaliyyətinə aid olan bütün sahələri birləşdirir. Amma bu birləşdirmə nə deməkdir? Bu birləşdirmə o deməkdir ki, kimin milli mənəvi dəyərləri, hansı xalqın milli mənəvi dəyərləri o birləşməyə hansı ölçülərlə gedir, hansı göstəricilərlə gedir, hansı dəyərlərlə gedir, yəni hansı təməl üzərində qurulub. Yəni, inanmaq lazım deyildir ki, qloballaşma zamanı daha yüksək milli mənəvi dəyərlər zəiflərə tabi olacaq. Biz bu mənada xoşbəxt xalqıq ki... Qloballaşma nəyinsə silinməsi deyil, əslində, integrasiyası. Biz xoşbəxt xalqıq ki, bizim milli mənəvi dəyərlərimiz ilə təməl üzərində qurulub ki, bizi burada qorxudacaq bir şey yoxdur. Mən istəyirəm elə dövlət siyasətimizlə bağlı bizim Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sənatlarının bir fikrini deyən bu barədə. O dəfələrlə qeyd edir ki, biz milli mənəvi dəyərlərimizə sadiq, onu qorumalıyıq, saxlamalıyıq və yaşatmalıyıq. Bu bizim gücümüzdür. Nəyə görə? Çünki artıq dünyada sərhədlər götürülüb. Biz ayrı-ayrı xalqların mədəniyyətindən maraqlanırıq, ədəbiyyatından maraqlanırıq, dünya görüşündən maraqlanırıq və görürük ki, bizim təməllərimiz çox əsaslı təməllərdir. O təməlin üzərində də nə dayanır? Milli mənəvi dəyərlər dayanır. Dilimizdə, dinimizdə, adət-ənənəmizdə, geniş mənada milli mənəvi dəyərlərdir. Ona görə də o milli mənəvi dəyərlər bizim hər birimizin qəlbimizdə qorunub saxlanılıb. Məsələ, dini dəyərlərə gələndə görürsünüz, nə qədər ateist təbliğatlar apardılar. Amma bu ateizmi heç zaman insanların qəlbindəki o Allaha məhəbbəti, dinə məhəbbəti, bayramlara məhəbbəti silib ata bilmədi ki. Məncə bu milli keyfiyyətimizlə əlaqədən özləməz. Bu, bilirsiniz necədir? Bu, mühafizəkarlıq deyil. Bu, özünü yaşatmaqdır. Mühafizəkarlıq belə ola bilər ki, hər hansı dünyaya çıxa bilməyən dəyərləri mühafizəkarçasına saxlaya bilərsən, inkişafdan geri qala bilərsən. Amma tarixi tali onu göstərdir ki, bu cür mühafizəkar münasibət inkişafa doğru getdi. Biz geri qalmadıq. Siz görürsünüz, biz artıq bugün dünyanın elə bir dövlətidir ki, bizdə din azadlığı var. İnsanlar şərbət şəkildə dinlərə sitayiş edirlər və dövlətlə din arasında da heç bir ziddiyyət yoxdur. Ona görə bizim milli mənəvi dəyərlərimiz dünyanın apardığı bərabərlik, humanizmi, mehribanlıq, qardaşlıq, şücayət, qəhrəmanlıq, insanları anlaşmaq bunlara gətirib çıxardır. Və ona görə bu qloballaşan dünyada əslində bizim təməl üzərində qurduğumuz milli mənəvi dəyərlər bizim xeyrimizə işləyir. Ailə də təməl üzərində qurulmalıdır. Dövlət də müəyyən təməl üzərində qurulmalıdır. Və bizim taleyimiz yenə elə gətirib ki, biz o tipli xoşbəxt xalqlardan ki, biz təməl üzərində inkişaf edirik. Bax, fikir verin, bu qloballaşma dünyasında insanların sədaqəti, mehribanlığı, səmimiyyəti Azərbaycanda nə qədər güclüdür? Təməlimiz nədir? Leyli Məcnun. Təməlimiz nədir? Yusif və Züleyxa. Təməlimiz nədir? Quran-ı Kərim. Təməlimiz nədir? Son dövrün məhəbbət dastanı yaranır bu istiqamətdə. Tutaq ki, bunların hamısı muğam ifadə elədilər. Çox hörmətli xalq şairimiz,
Nerman müəllim bizim Aksaklar şairimiz, sevimli şairimiz, bayaq Seyid Nicari'dan misal çekti. Təməlimiz nədir? Seyid Nicari, Mirzə Fətəli Axundov, Füzuli, Nizami. İndi görün, bu təməlləri biz dağıda bilərikmi? Yox, bu təməllərlə biz qloballaşan dünyaya gedəndə görək bizlə rəqabətə çıxan digər təməllər ola biləcəkmi? Ona görə biz bunlardan qorxa bilmərik. Nəyə görə? Bizim təməllərimiz böyük bir ideologiyadır, böyük bir siyasətdir, böyük bir qaynaqdır, böyük bir mənbədir. Bizim borcumuz ondan ibarətdir ki, o təməlləri yaşadaq, təbliğ eləyək, inkişaf elətdirək, o təməlləri gənc nəslə çatdıraq. Məsələ, sualınızın ikinci bir hissəsi var, gənclərlə bağlı nə işlər görməliyik? Mən çox istəyərdim ki, bugün gəncliyə bizim kitablarımızda, dərsliklərimizdə bu təməllər çox təbliğ olunsun. Hər hansı bir məlumatı çatdıranda da bu materiallar üzərində çatdıraq. Yəni, gənclik bilsin ki, onun təməli möhkəmdir. Bu sahədə kitabxanaların rolu böyükdür. Məsələn, mən çox fikirləşirəm ki, bizim kitabxanalarımızda mühazirələr təşkil olunmalıdır. Oraya gələn oxucular üçün mühazirələr, seminarlar təşkil olunmalıdır, sərgilər təşkil olunmalıdır. O sərgilərdə yeni çap olunmuş kitablar, ayrı-ayrı klassiklərimizin yaradıcılığı, dövlətin bu istiqamətdə gördüyü işlər. İndi görürsünüzmü? Muğam müsabiqələri keçirilir. UNESCO-nun və SESCO-nun xoş məramlı səfiri Heydər Əliyev Fondunun prezidenti, hürmətli Mehriban xanım Əliyevanın rəhbərliyi altında bu müsabiqələr nədir? Bu elə gəncliyə bir mesajdır ki, sən dəyərlərini bilginən, musiqi dünyanı tanı, kökünü tanı, bu gəncliyə bir mesajdır. Ona görə bu istiqamətdə gəncliyə biz xeyli işlər görməliyik, təbliğ eləməliyik. Hətta mən sizə deyim ki, bizim kütləvi informasiya vasitələrində, radiolarda, televiziyalarda, qəzetlərdə, mətbuatda bu istiqamətdə müntəzəm söhbətlər getməlidir. Bizim çox görkəmli ədəbiyyatşünaslarımız var, tarixçilərimiz var, yazıcı şairlərimiz var, mədəniyyət adamlarımız var. Onlar o rubrikalarda çıxış eləyib bunu təbliğ eləməlidirlər. Üzr istəyirəm, Bulutxan müəllim, amma müasir dövrümüzdə təkcə gənclərlə deyil, eyni zamanda yəqin ki, Sədaqət xan da razılaşar. Bu təbliğatı bütövlükdə ailələrlə aparmaq lazımdır ki, çünki hər hansı, özünüz də qeyd etdiniz ki, hər hansı bir inkişafın təməli də məsələ ailədə qoyulur, hər hansı bir mədəniyyətin təməli də məsələ ailədə qoyulur. Məhz gənclərlə yanaşı, bərabər eyni zamanda ailələrdə də bu dediyimiz şeylər hər bir kompleks şəkildə aparılır. Dövlət tərəfindən aparılmış uğurlu siyasət ailədə tamamlanır, ailə onu da daha da möhkəmləndirir. Çünki hər hansı bir insan arasında ünsiyyət bugünləri ən birinci nöqtə ilə ailədən başlayır. Əgər ailə bunu sevdirsə, təqdim etsə, düzgün şəkildə təqdim etməyi bacarsa, o çox gözəl şəkildə də inkişaf edəcək. Deyəcək ki, bugünləri də inkişaf etməkdədir. Biz bu musiqidən, zənginlikdən danışırıqsa, Azərbaycan musiqisindən danışırıqsa, növbəti musiqinin Respublikanın əməkdar artistini biz dəvət edirik. Gülsən xan, zəhmət olmasa. Buyurun. Səhnə, buyur artınız. Gözəl ifadınızı da bugünkü səhət tamaşaçıları növbət dəfə salamlayardınız. Buyurun. Güller elvan karşıma çıktı bir.
yoktu sen başımda bir hayal ki. Respublikanın əməkdar artisti ilə müşahidə edən dəyərli sənətkarımız, orada da Respublikanın əməkdar artistləri var. Minnətdarıq sizə, təşəkkürümüzü bildirir ki, bax bu səhər tamaşaçılarına və eyni zamanda da bizim dəyərli qonaqlarımıza gözəl musiqi töhfəsini təqdim etdiniz. Və əlbəttə ki, biz söhbətimizin əvvəlində qeyd edirik, ümumilikdə vurğuluyuruq ki, bütün milli mənəvi dəyərlərin yaşadılması birbaşa olaraq ailə ilə bağlıdır, Azərbaycan ailəsi ilə bağlıdır. Ümumilikdə ədəbiyyatın var olması və onun inkişaf etdirilməsi, gənc nəslə ötürülməsi. Bugünləri Azərbaycan ailəsinin, ələ xüsusda Azərbaycanda ailənin üzərini çox böyük düşür. Bu da gələcəyin sağlam gəncinin yetişdirilməsidir. Bu, milli mənəvi dəyərlər əsasında olan bir prosesdir. Siz necə deyirsiniz, bugünlər o işlər necə aparılır? Və ələ xüsusda dövlət proqramları həyata keçir, dövlət ailə siyasəti var. Bu da başlıca görülmüş işlərdən biridir. Bilirsiniz, qloballaşmadan danışdıq. Dünya bir ailədir. Bəli. Və o ailənin bir parçası Azərbaycan da bir ailədir. Və bu, Azərbaycanda, bugün qloballaşan dünyamızda nə proses gedir? Azərbaycan ailəsi, ailə institutu necə formalaşır, necə inkişaf edir? Bugünləri dövlətin diqqət mərkəzindədir və Azərbaycanda dövlət qadın siyasəti həyata keçirilir. Biz kitabdan danışdıq, milli mənəvi dəyərlərdən danışdıq, kitabxanaların müxtəlif tədbirlərindən danışdıq. Bugün gözləmə mövqeyi olmamalıdır. Biz gözləməli deyilik ki, bugün kimsə kitabxanaya gələcək və mühazirəyə qulaq asacaq və yaxud kimsə oyanacaq gələcək. Bu günləri milli mənəvi dəyərlərimizi aşılamaq, ideologiyamızı inkişaf etdirmək üçün biz kütlənin içərisində, xalqın içərisində getməliyik. Yəni, bu günləri bizim elm adamlarımız, bizim ədiblərimiz, şairlərimiz birbaşa xalqın içərisində olmalıdır və onlarla ünsiyyətdə olmalıdır. Nərman müəllim bir, o necə edilər, mənim və özünün gəncliyini xatırladı və kitab bayramından danışdı. Bəli, o... Nazim Hikmət deyir ki, insan hər yaşda gəncdir. Hər yaşda gəncdir. Mən özümü qoca hesab eləmirəm ki. Biz hələ gəncik, çünki ürəyimiz gəncdir. Biz o sevgi ilə yaşayırıq, o xalq sevgisi ilə yaşayırıq və insan nə qədər o xalq sevgisi ilə yaşayırsa, o gəncdir. Ona görə də bugünləri, yəni biz, bəli, o kitabı sevmək üçün o kitab bayramları qayıtmalıdır. İnsanlar o kitabı sevdirməli və kütləvi tədbirlər keçməlidir. Sonuç üçün, bugün Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi olaraq bizim tədbirlərimiz artıq mərkəzdən daha çox kəndlərdə keçir. Mən hansı bir regiona gedirəmsə, hansı bir rayona zəng vururam və müəyyən mövzu ilə orada insanlarla görüşmək istəyirəmsə, mən derim, xahiş edirəm məni bir kəndə. Bir kənddə insanlarla görüşməliyik və yaxud hərbi hissələrdə bizim o əsas hədəfimiz olan
o bazamız olan o kişiler, gənclərlə görüşmək, o hərbi hissədə hansı ki evlənməyə hazırlaşırlar, sabah ailə quracaqlar, onu hansı ideyayla ailə qurmağa hazırlaşırlar, hansı milli mənəvi dəyərlərlə ailə qurmağa hazırlaşırlar və o əsas təməldir. Bugünləri oğlan hansı özünə tərəfdaş, ailədə ömür gün yoldaşı seçirsə, bu çox önəmlidir və biz bunu təbliğ etməliyik. Təsadüfə ailələr qurulmamalıdır. Ailə qurmaq xatirinə ailələr qurulmamalıdır. Ailə sevgi və ümumi dəyərlər üzərində qurulmalıdır. Hər iki gənc onların düşüncələri, həyata baxışları, onlar uyğun gəlməlidirlər, onlar bir-birlərini anlamalıdırlar, başa düşməlidirlər. Əgər ailədə ər və arvad bir-birini anlamırsa, başa düşmürsə, onların yetişdiyi evlatlar da cəmiyyətə alayarımçıq gələcəklər. Bu çox önəmli bir məsələdir. Mən sizin fikrinizi nəyə gətirmək istəyirəm? Bizim milli dəyərlərimiz və ailəmiz, Azərbaycan ailəsi bütün dünyaya Avropa oyunlarında nümayiş etdir ki, Azərbaycan hansı milli mənəvi dəyərlər üzərində qurulub? Yəni, bütün o ssenaridə nə var idi? Bir qadın sevgisi var idi, bir qadın məhəbbəti var idi öz xalqına, öz millətinə. Bütün başdan ayağı o ssenaridə Mehriban xanımın rəhbərliyi ilə, bizim birinci xanımın rəhbərliyi ilə qurulan o ssenaridə mən nə hiss elədim? Mən böyük bir öz xalqına, öz milli dəyərlərinə o sevgini hiss elədim. Və onlar bütün dünyaya ötürüldü. O qlobalaşan dünyamıza ötürüldü ki, biz öz kimliyimizi göstərdik ki, Azərbaycan xalqı kimdir? Hansı milli mənəvi dəyərlərə malikdir? Bunlar çox önəmli məsələdir və o Avropa oyunlarının kulminasiyası, yekun mərhələsi. Möhtərəm Prezidentimiz İlham Əliyevin o yekun mərasimində orada çalışan və öz bacarığını göstərən insanları qiymətləndirəndə, onları təltif eləyəndə mən onun Heydər Əliyev ordeninin Mehriban xanıma təltif eləməsi məqamı mənim o yaddaşıma elə həkk olundu ki və mən oradan nə özümdə o fikri saxladım ki, İlham Əliyev dedi ki, bu oyunları biz başlayanda mən düşündüm ki, bu komissiyanın başında kim durmalıdır və bunu kim həyata keçirməlidir. Və mən tərəddüd etmədən Mehriban xanımı düşündüm. Çünki mən ona inanırdım, mən ona etibar edirdim. Nə qədər böyük bir ifadədir. Deməli, ailədə hər bir qadın istəyir ailədə, istəyir cəmiyyətdə, istəyir işlədiyi yerdə. O etibarı qazanmalıdır, o inamı qazanmalıdır. O inamı etibarı qazanan qadın, çünki cəmiyyəti, gəncliyi, evladı qadın formalaşdırır. Tərbiyəni biz qadınlar veririk uşaqlarımıza. Bizdən çox şey asılıdır ki, biz o evladımızı necə tərbiyə edəcəyik. Bax, o ailədə iki tərəfin, ər və arvadın bir-birinə olan etibarı, inamı, sevgisi, məhəbbəti sonra özünü cəmiyyətdə əks edirir. Bizim dünyaya gətirdiyimiz evlatlarımızda əks olunur. Bax, görün, nə qədər ailənin böyük bir məsuliyyəti var. Ailə də elə bilə təsadüfən, mən oğlumu evləndirirəm və yaxud mənim qızım mütləq ərə getməli, mən ona ərə verməliyəm. 5 gündən sonra da bunlar ayrılıb təzədən. Ata evinə qayıtmalıdır və yaxud oğul istəmir bu qızla yaşama, ailə dağılmalıdır. Biz uğursuz ailələrin olmasına imkan verməməliyik. İnsan yüksək milli mənəvi dəyərlər üzərində ailədə formalaşmalıdır, ailə belə olmalıdır. Həmin o inam da, həmin o etiqat da, həmin o sevgi də böyük bir mədəniyyətdir. Yəqin ki, razılaşarsınız, böyük bir ailə mədəniyyətidir və ailədə də hər bir valideyn öz övladını tərbiyələndirdikdə, hər bir şəxsiyyəti, vətəndaşı tərbiyə etdikdə, şəxsiyyət kimi yetişdirməkdə mütləq və mütləq həmin o mənəvi dəyərlərə söykənir və eyni zamanda da bizim ədəbiyyatımıza üst tutur, bizim folklorumuza üst tutur, bizim şairlərimizə, bizim yazçılarımıza, onların bizə ərmağan etdiyi, bizə tövsiyə etdiyi, bax elə o bəhrələrdən, zəngin mədəniyyətdən, zəngin ədəbiyyatdan bəhrələnərək tərbiyə edir. Nərman müəllim, deyirlər, şeir mədəniyyətdir, incə sənətdir. İncə zövq, incə ruh, elə incə sənətdir. O da elə musiqi tək qəlbin ruhudur. Şeir həm də əsər. Həm də övladdır, qızım. Bəzən övlad olmayan böyük sənətkərlərimiz var. Onları o övladları yaşadır. Onları şöhrət gətirir. Yəni, çox maraqlı şeydir məsələlər. Burada gözəl söhbətlər oldu bizim tariximizdən qədimdən bugünə qədər. Mən fikirləşirəm, bax, bu abidəni indi bizim Qurban bayramı da belə. Mən bu əsərə görə, yəni 100 il sonra dünyaya gələn bir qız, Nərminə xanım İskəndərzadə bu abidənin bərpaçısıdır. Deməli, bu əsərin müəlliflərindən biri oldu bu da.
Belki bir 50'den sonra başka bir kızımız, oğlumuz bunun yine bir müellif olacak. Berpeliyen de. Bu enene gelir. Unutkan benim de dediği Sergat Hanım'da. Bu halk yaşadır. Çok garip de. Bu halkın artık iliğinde kanındadır. Veya dediğimiz meseleler devlet seviyesinde gelir. Bizim azizimiz İlham Əliyev, Cənab Prezidentimiz, Mehriban Hanım. Bizim o menevi değerleri devlet seviyesinde aparmakla milletten bir yerdedir bunlar. Ben yadımda da görmüşüm kirpi jurnalında Bulut Han. Şekil vermiştiler. Filarmonya'da konsert gelir. Orada da şekil vermişler ki yandım öldüm konserti. Yani burada ağlayırlar. Gerek onu yanını söndüren gelip. Aya muğam okunur ekşi. O muğamı şimdi dünya heyran kalıp. Dünya heyran kalıp. Yani özümüz de. Ben payıma da yazmışım o sözü tara verin. Bu eser. Yani o adet eline yaşadıkça halk yaşayır. Uşinskin'de kimin de öpçür deyir ki o. Bir halkı köşürü var yerde vatan salabilir gidip orada. Ama dilini, İtmez. Yani, ama dilini elinden alsan, yani, vatanında yuka çıkar. Bu mənada biz unutulmaz Eydər Əliyevin o dil islahatları, onun sonra sonra devam eləməsindeki şəkildə. Bizim klasik, biz əlifbamızı dəyişəndə çox pis vəziyyətdə qaldıq. Kitab sadı yox idi. Cənab Prezident kitab bıraktı. Klasiklerden mənə qədər hamımızın kitabımızı bıraktı Latin grafikasından. Hamısı da müftilədi. 25 bin tirajla bura. Bu möcüzə idi bu. Adi şey deyil bunlar. Başka ölçərdə yox deyəcəklər. Əlbəttə. Yəni bunlar yeni nəsil üçündür də o. Yeni nəsil formalaşdırır. Sağlam formalaşsın deyədim. İnanın o kadar böyük iş gedir milli məsələ bu mənada muğam deyirsən, muğam zədləri, muğamın özü, sazın özü, saz, xurcun, gəvə, xalı. Mən elə bir əmut xalı toxuyan qızlara gülürdülər vaxtilər. Mən şahidəmi bunlara. İndi fəxr edirlər. Bizim muğam salına yüksek mükafatlar verir. Onların abidesi koyulur. Böyük muğam evinde onların abidesi var. Salında bu gayri-adi şeydi. Ben bunları demekle böyle. Bizim təbliğatımız azdır. Dövlət səviyyəsində elə işler gelir ki, biz elbette kömək eləməliyik. Ben bunu bu arada ben bir neçə toylara gitmiştim. Bu Qurban Bayramına kadar. Bu millet de işini de görür ki, toyunuz da neylesin, tek bir kurban bari bir şey edersek. Bir işte toylara gittim, orada bir şiir yazmıştım. Bir, onu okumak istedim, bir şiir dediniz. Senin de toyunu görək, seni de gelin köçürək. İki irəhli çay içək, gün o gün olsun, ay tacım. İki irəhli yanı şirin çay tökülək, karıştıranda şirinləşir. Çok garib bir, bu özü keşfdir. Köçürdük bacın nicarı, ovçu apardı şikarı. Arsın gönç arzuları, toy düğün olsun. Ay tacım. Başına koyaq tacını, gelinler örsün saçını. Tapın don biçen qayçını, sen giyen olsun. Ay tacım. Qonaq gelsin bəylər əmin, deryada batmasın gəmin. Baxdı açılsın aləmin, sen için olsun. Ay tacım. Xanımlar xanımı anan, feyz alsın senli dünyadan. Yüreğine kimdi yatan? Baktın Çin olsun. Aytacım. Yani hoşbəhli yarışı. Doğrudan da hoşbəhliydi. İnsana ne lazımdır? Benle bir çok şey lazımdır insana. Balaca bir şey lazım ki insan sevinsin, yaşasın. Mesela biz öyle terbiye olmuş. Bəli, insana ovuc içi qədərdir, hoşbəhlik bəs eləyər. İnanın kızım, o kadar kısa az şey lazım ki insana. Adam sevinir. Ben yine derim, kaydırım bu. Əsərə çünkü sonuncu əsərim budur, hələlik. Yüreğimdə başka bir əsər də var. Ancak bu necə yarandı, heç bilmədim. Birdən-birə. İlk seyidləri, mən o ailəni gördüm. Seyidlərin ailəsi getmişdi. Mirsədə ağanın nəvələri getmişdi, tutaq ki buradan. Bu seyid olduğuna görə 3 dəfə həbs olunmuşdu bu adam özü. O, bu abidəni bərpa eləyən xanımıza sen gelip telefonu deyip abiden hey kızların gözünün gözü daha sözü yoktu burada yani. Hele hoş bir geldi. Bizim ise burada sözümüzde bak güzel bir musikine devam edecek. Sözümüz musikine devam etsin deyirik. Değerli sənətkarlarımız burada olarsa güzel bir duet biz xayiş etmişik ve Allah'ın daha sılır tabi sərçağı sərtim uşaçlardan təqdim edirlər. Buyurun. Size bir şey. Buyurun.
çox dəyərli sənətkarlarımıza bax bu səhər bu cür gözəl canlı olaraq gözəl bir musiqini təqdim etdilər. Həm qonaqlarımıza, həm də tamaşaçılarımıza bir daha bayramınız mübarək olsun deyirik. Və əziz tamaşaçılarımız biz söhbətimizi davam etmək istəyirik. Söhbətimizin davamında isə Vulxan müəllimdən bir məsələyə bir toxunmaq istədik. Bugünlərə deyirik ki, milli adət-ənənələr yaşayır və bunun yaşadılması istiqamətində də çox mühüm işlər görür. Amma bir də belə bir deyim var, nənədən babaya, babadan nəniyə, oradan da nəvəyə, bax belə belə ötürülə-ötürülə gəlməkdədir bugünlər. Onda ötürülmələrdə ola bilsin ki, hər hansı bir dəyişikliklər olsun. Amma əsas təməl prinsiplər qorunmalıdır. Bunlar hansılardır? Tamamilə düzdür. Təməl prinsipləri artıq bir ideoloji bir işdir. Bu bizim ideologiyamızın tərkib hissəsinə çevrilir. Məsələ, heç kəsə sir deyil ki, Azərbaycanda azərbaycançılıq böyük bir ideologiyadır. Bunun üç böyük qolu var. Türkçülük, müasirlik, İslami dəyərlər. Türkçülüyün özünün çoxlu təməlləri var. Müasirliyin özünün təməlləri var. Müasirlik, biz müasir dünyada yaşayırıqsa, müasir dünyanın elmi-texniki tərəqqisinin nailiyyətlərini gətirməliyik. Məsələ, bu nədir? Məsələn, müasir dünyada 2006-2016-cı illər üçün mədəni mühitimiz üçün insan fəaliyyətinin konsepsiyasını təşkil edən müəyyən atributlar, göstəricilər var. Bunlar nədən ibarətdir? Biz müasir dünyada yaşayırıqsa, elmi-texniki tərəqqinin nailiyyətlərini həyatımıza gətirməliyik. İnformasiya-kommunikasiya vasitələrinin yeniliklərini həyatımıza gətirməliyik. İnsanlar arasındakı münasibəti qurmalıyıq. Dünyanın beynəlxalq dillərində danışmağı bacarmalıyıq. Dünyanın qəbul etdiyi siyasəti öyrənməliyik. Dünyada qəbul olunan bədii əsərləri, elm əsərləri, siyasət əsərlərini, hüquq əsərlərini tərcümə eləməliyik. Amma mənim bu sadaladığım və sadalamadığım imkan çərçivəsindən kənarda olan cəhətlər var ki, bunların hamısı o demək deyil ki, bizim təməlimizi əlimizdən alır. Xeyr, biz təməl üzərində qalırıq. Amma biz bunları öyrənməklə dünyaya inteqrasiya olunuruq. O mənada yox ki, öz dəyərlərimizi itirmirik. Dünyaya inteqrasiya olaraq dünyanın özünü öyrənirik. Dünya ilə müasirləşirik, dünya ilə ayaqlaşırıq, dünya ilə rəqabət prosesində gedirik. Və öz dəyərlərimizi təqdim edirik dünyaya. Eyni zamanda İslami dəyərlər, İslami dəyərlərin özü dünyada müxtəlif dinlərə xidmət edən insanlar var. Biz İslami dəyərlərimizi təbliğ eləməklə o dünya dinləri arasındakı rəqabət prosesində öz kimliyimizi göstərə bilirik. Ona görə geniş mənada milli mənəvi dəyərlər böyük bir mədəniyyətdir. Hətta mən deyərdim ki, milli mənəvi dəyərlər böyük mədəniyyət olaraq böyük bir okeyandır, dəryadır. O okeyanda, dəryada ayrı-ayrı çayların, suların, göllərin suyu olduğu kimi burada da var bu. Ona görə biz mühit yaratmalıyıq. Bu mühit burada çox gözəl qeyd olundu. Ailədən başlanmalıdır mədəni mühit. Sonradan bu artıq dövlətin ideologiyasında olan mədəni bir mühitə çevirməlidir. Ailədən başlanda necə yaratmaq lazım? Əlbəttə, ailədə ilkin mərhələdə başa salmaq lazımdır ki, böyük kimdir, kiçik kimdir, baba kimdir, nənə kimdir, ata kimdir, ana kimdir. Onların dəyərini zəhətmək lazımdır, önəmli qeyd etmək lazımdır. Mütləq və hətta biraz loru şəkildə deyəcəm, uşağın özünlə söhbət edib başa salmaq lazımdır ki, bu ailənin gəliri nədən ibarətdir? Bu gəlir haraya xərclənir? Sən bir övlad olaraq valideynin bu gəlirindən necə istifadə eləməyi bacarmalısan? Bu nəyə xidmət edir? Bu ona xidmət edir ki, övladın özü valideynin qədrini bilir. Belə olmasa, uşaq valideynin qədrini bilməyəcək, o bədxərclik eləyəcək, bu ailəyə böyük bir qüsur gətirəcək. Bir nağıllar da yaşayın. İkinci bir cəhətdən gələcəm nağıllar məsələsindən, ikinci bir cəhətdən. Bilirsiniz, biz indiki uşaqlara 20 il bundan qabaqki uşaqlar kimi baxa bilmərik. İndiki uşaqlar elmi-texniki tərəqqi dövrünün uşaqlarıdır. İndiki uşaqlar heç əlifbanı tanımır, amma görürsən ki, telefonu çox asanlıqla istifadə edir, televizordan çox asanlıqla. Yəni, biz bəzən o uşaqlara elmi-texniki tərəqqinin uşaqları kimi yanaşıb, onları biraz marifləndirməliyik. Onları məsuliyyətə cəlb eləməliyik, yaxşı mənada ki, onlar ailənin kiçik bir üzvü kimi öz məsuliyyətlərini hiss eləsinlər. O ki, qaldı, bəli, bizim ədəbiyyat nümunələrindən faydalanmaq çox vacib şeydir. Ədəbiyyat
insanların bədii zövqünü formalaşdırır. Dünya görüşünü formalaşdırır. İnsanları humanistləşdirir. İnsanları insan eləyir. Mənən sadə eləyir. Mənən zənginləşdirir. Eqoizm hisslərini insanlardan uzaqlaşdırır. Hı. Siz baxın, bütün savadlı adamlar, bütün ədəbiyyat adamları sadədən... Nəriman müəllim görürsünüz nə qədər sadədir. Səsində bir sadəlik var. Hı. O elə belə deyil ki, Nəriman müəllimin bədii zövqünün göstəricisidir o. Ona görə biz övladlarımıza, uşaqlarımıza nağılları oxutmalıyıq. Yəni bunun üçün bu nağıllarda para... insanlara sevgi, məhəbbət, mərhəmət. İndi məni sevin bir hal var, bunu yeri düşmüşken deyim ki, indi təhsil naziri yaxşı bir layihə həyata keçirir, oxu layihəsi. Bu nə deməkdir? Ayrı-ayrı məktəblərdə müxtəlif oxu işləri aparır, ayrı-ayrı yazıçıların, şairlərin, laf elə nağılların özünün oxu mədəniyyətini təşkil edir. Orada müsabiqələr təşkil edir, birinci yeri tutanlar, ikinci yeri, üçüncü yeri tutanlar, ikinci bir iş görürlər. Bu nədən ibarətdir? Bunu xüsusilə başlayıblar uşaq yazısı və şairlərindən. Görünür, indi bütün şair və yazıları əhatə edəcək. Onlar məktəblərə gedirlər, uşaqlarla görüşürlər. Bir şeyi etiraf edəyin. Yəqin ki, razılaşarsınız ki, indi oxu mədəniyyəti 10, 15, 20, bəlkə də 50 il bundan qabaqçı mədəniyyət deyil. Oxu mədəniyyəti çox geriləyib. Bəlkə də bizim arzuladığımız naliyyətləri görə bilməməyimiz, yaxşı nəticələri görə bilməməyimizin bir səbəbi odur ki, oxu mədəniyyəti geriləyib. Mütaliyyə vərdişlərini formalaşdırmaq. Mütaliyyə vərdişlərini itiriblər. Mütaliyyə çox böyük bir mədəniyyətdir. Vaxtilə Ulu Öndərimiz deyirdi ki, biz çox istəyərdik Şekspiri öz dilində oxusunlar, Puşkini öz dilində oxusunlar, Nizamini fars dilində oxusun və çağdaş dövrümüzün ədəbiyyatını doğma ana dilində oxusun. Yəni, bu biz dünyanın mədəniyyətini öyrənmək üçün dünya ədəbiyyatını bilməliyik. Dünya ədəbiyyatını bilmək üçün ilkin mərhələdə hələ beynəlxalq dilləri bilənə qədər öz doğma ana dilində tərcümə olunmuş əsərləri bilmək lazımdır. Nəriman müəllim bayaq çox gözəl idi. O latin qrafika ilə əlifbiyə keçəndə böyük bir gərginlik var idi. Görəsən, Azərbaycan ədəbiyyatı, xüsusilə klassik ədəbiyyat, necə olacaq onun taliyi? Bu gənc nəsil biləcək bunu ya yox? Dünya ədəbiyyatı, Sovetlər dönəmində dünya ədəbiyyatının gözəl nümunələri çap olmuşdur. Bunun hamısını latin qrafikasından çap eləməklə dövlət öz siyasi xəttini ortalığa qoydu ki, bu dövlətin bir ideologiyasıdır, gənc nəsil bunu öyrənməlidir. Amma tam səmimi etiraf edirəm ki, biz bir vərdiş yaratmalıyıq. Biz necə eləyək ki, orta məktəbdə uşaqlar bədii əsərləri oxuya bilsinlər. Bayaq sizlə veriliş öncəsi söhbət elədik. Məsələ, niyə vaxtı ilə uşaqlar ayrı-ayrı dram əsərlərini səhnələşdirirdilər? Və onlar bir aktyor kimi yetişirdilər. Onlar ayrı-ayrı obrazlara girirdilər. O obrazların yaxşı cəhətlərini əxs edirdilər. Pis cəhətlərindən nümunə götürürlər. İndi bu ənənələr niyə itməlidir? İndi artıq biz müstəqil dövlətik. Gözəl bir mühit yaranıb. Gənc nəslin inkişaf. İndiki gənclik daha xoşbəxt gənclikdir. İndiki gənclik üçün dövlət insan resurslarının inkişafı üçün hər cür şərait yaradır. İnsan resursları, siz fikir verin, artıq 2016-cı ildə biz artıq insan resurslarının inkişafı üçün dövlət səviyyəsində ayrı-ayrı daha iri miqyaslı proqramlar qəbul olunacaq. Daha biz danışmayacaq ki, ayrı-ayrı məktəblərdə informasiya, kommunikasiya vasitələri var. Biz danışmayacaq ki, maddi texniki baza güclənib. Biz danışmayacaq ki, orta məktəblər təmirlidir, dərsliklə təmin olur. Biz ayrı-ayrı dünya ilə ayaqlaşan resurslardan danışacaq. Bunun hamısı insana xidmət edir. Amma biz bunun yollarını axtarmalıyıq. Bu yolları axtarmaq da təbii ki, dünyada bu rəqabət prosesində, dünyanın özünün bizə təsir altına saldığı prosesdə bizə çox ciddi bir məsuliyyət qoyur çiyinlərimiz üzərinə ki, biz necə edək ki, bu dünyanın virtual görünüşündə biz uşaqlarımızı kitaba bağlayaq, kökə bağlayaq, əsil nəcabətə bağlayaq. Xanım, razılaşarsınız ki, təbii ki, bunun da bütün təməlində yenə də ailə, ailə durur. Hətta müdriklərdən biri də söyləyib ki, əgər bir ailədə, bir evdə müəyyən bir balaca olsa, kitab rəfi yoxdursa, o ailədə mütaliyyədən, mütaliyyə zövqündən danışmaq mümkün deyil. Məsələn, ona görə də biz gənclərimizi, övladlarımızı, bax, bu mütaliyyə vərdişlərini, bu mədəniyyətin formalaşdırması üçün mütləq elə ailədə də bu oxu vərdişlərini formalaşdırmaq lazımdır. Biz çalışdıq ki, bugünkü verilişimizdə bu məsələyə biraz da qismən toxunmuş olaq. Biz əminik ki, bizim izləyən tamaşaçılarımız, bax, bu dəqiqələrdə bu gözəl fikirə əsaslanaraq öz nəticələrini əldə edə bildilər. Və verilişimiz sona çatır. Biz sonda sizin fikirlərinizi öyrənmək istəyirik. Həm sizin fikrinizi qısaca olaraq, həm də Sədaqət xanımın. Başlayın Sədaqət xanımdan, deyilmi? Nərman müəllim, icazənizlə. Gözəl müzakirə getdi. Deməli, bizim milli ideologiyamız, milli dəyərlərimiz,
hamı çox gözəl öz fikirlərini söylədi ki, yəni dövlət səviyyəsində bu iş çox yüksək səviyyədə aparılır. Hətta vətəndaş cəmiyyətinin bu məsələdə rolu çox yüksəkdir. Bilirsiniz ki, prezident yanında qeyri-hükumət təşkilatlarına dəstək şurası var və əgər vaxtı ilə bizim qeyri-hükumət təşkilatları xarici donorlardan maliyyələşib hansısa maarifləndirmə tədbirləri aparırlardısa, bugün bizim dövlətimiz özü bunları dəstəkləyir. Amma mən nə arzulayardım? Yəni, bu günləri bizim özümüzün milli donorlarımız kifayət qədərdir. Sadəcə onları yönəltmək bu məsələyə ki, bax, bu günləri o yetişən milli donorlar təkcə özlərini yox, cəmiyyəti düşünərək millətə xidmət etmək və o donorların bir o necə deyirlər cəmiyyəti yaranıb bax bizim qeyri-hükumət təşkilatlarına onların dəstəyinin verilməsi və yaxud bir imkanlı şirkətin hansısa bizim Azərbaycanda olan müəyyən problemlərimiz, məsələn uşaq evləri var, müəyyən onların ehtiyacları var. Nə qədər mənzil inşa olunur bizim dövlətimizdə? O mənzil inşa edənlər bir uşaq evindən bir 4-5 qızın uşaq evini bitirənə bir 4-5 otaqlı bir ev versin, onlar üçün bu mənzil eləsin. Bilirsiniz, bunlar hamısı gəlir bizim bugünkü milli bayramımıza, qurban bayramımıza paylaşmaq. İstedadlı gənclərə qayğı göstərsin. Bu günləri sənin imkanların varsa və onu dönə-dönə genişləndirirsə, Allah biraz da bol eləsin. Amma o imkanlardan imkansızlara kömək etmək. İmkansızlara kömək etmək. Mən bu günləri hər bir imkanlı insanlara, bax, bunu arzulayardım. Bu da bir qurbandır. Elə qurban bayramın təkcə qoyun kəsib insanlara ət paylamaq yox, amma o imkanlarından da imkansızlara o sevinci yaşatmaq, onlara pay vermək arzusu ilə mən fikrimi yekunlaşdırmaq istəyirəm. Nərman müəllim, sizin də fikirlərinizi bu bayram səhərində sizin də bir axsaqqal olaraq, bir xalq şairi olaraq, bir sevilən şair olaraq sizin də fikirlərinizi öyrənək. Görə-görə gəlmişəm kızım. Nə gözəl söhbət olduk. Burada bir qara zurna görmüşəm bir əkələndə. Bax, bu da bizim o qədim xalqımızdan gəlir. O zurnanın səsini mən heç şey dəyişmərəm. O qədər doğmadır mənim üçün, əzizdir. Bu xalq yaşadır. Ona görə sizə bir şey deyəcəm. Bu da elə, bax, bu ənənə ilə adətlə vətəndə bir vətən yolu şeydir. Bu dünyanın gözəl vaxtı poildə qaldı. Göy üzündən ulduz axdı poildə qaldı. Bir qız mənə süzgün baxdı, poildə qaldı. Taliyyimin dalısınca çıxdım poildən, beşiğimin görüşünə döndüm sonradan. Bir rəvayət danışdılar, taliyyimə qarışdılar. İçimdəki hüceyrələr yandım deyib alışdılar. Bir sarayda qızıl qəfəs, o qəfəsdə qızıl bir səs, qızıl bir quş, vətən deyib oxuyurmuş. Oxumaqda nə doyurmuş, nə yorulub dincəlirmiş, günü gündən incəlirmiş, nəzilirmiş, bozulurmuş, bu da müncür yozulurmuş. Qızıl qəfəs, isti nəfəs, kim istəməz? Amma bir gün darıxırlar, açıb qışı bıraxırlar. Haraymış o vətən yolu, adi qara tikən kolu, kolunun laf o sıx yeri, keçilməz, qarışıq yeri. Nə dən yeyir, nə su içir, nə dən yeyir, bu quş yenə vətən deyir. Dağlar, daşlar vətən deyir, ötən quşlar vətən deyir, yollar, izlər vətən deyir, vətənsizlər vətən deyir. Haraymış o vətən yolu, ayrı qarışıq yolu, kolları lapı sıx yeri, keçilməz, qarışıq yeri, uçub qondur budağına, tikan batır ayağına, qan şiir qanadına, çatırama mudardına. Çatıramma muradına. Uf deyincə o xay deyir, çaşır ulduza ay deyir, adi kola saray deyir. Mənəm bəlkə, o quş mənəm. Poylu deyir dilim, sinəm. Orada bir ev yadigardı, mənə qalan dörtlü vardı. Bir də köhnə bir məzardı. Mənim nəğməm, mənim poylum, mənim vətəndə bir vətən yolum, mənim qara tikən kolum.
Tamam. Teşekkürümüzü bildirik. Bu sözlerden sonra biz güzel bir musiqi ile sağlaşacağız. Teşekkürümüzü bildirecek tamaşaçılarımıza, qonaqlarımıza, size. Minnettar ki bugünler geldiniz, bizimle beraber oldunuz. Musiqiçi dostlarımıza teşekkürümüzü bildirik. Çok sağ olun ki bugünler geldiniz ve bizimle beraber bu bayram səhərini yaşadınız. Aziz dostlar, biz sizinle sağlaşırıq. Her şey könlünüzü olsun deriz. Sonunda güzel bir musiqi olacak. Bəli, sonunda güzel bir musiqi ile programımızı yekunlaşdıracağıq ve her zaman kalbimizde... Bax, elə sonunda Nərman müəllim dinləyəcək gözəl bir musiqini və həqiqətən də hər bir insanın qəlbində, könlündə uca bir sevgi yaşasın ki, bu sevginin də adı vətən, bu sevginin adı Azərbaycan olsun. Allah sizi sağlasın.